Mehmet Bey, hoş gördük. Hoş gördük. Biz APA Televiziyası olarak Qərbi Azərbaycanla bağlı verilişlerimizi devam edirdik ve sizin Qərbi Azərbaycanla bağlı bir neçə romanınız var, bir neçə kitabın müəllifisiniz. Düşündük ki, növbəti verilişimizi sizinle devam edirdik. Mən sizin kitabınızı hələ oxumamışam. Düşündüm ki, məlumatlı gəlməkdənsə, mənim artık beynimdə informasiya olacaq. Mən sizden soruşum yavaş yavaş və soruşduqca tamaşaçılar da məlumatlansın. Siz neçənci ildə dünyaya gəlmişsiniz və Qərbi Azərbaycanın hansı bölgəsində? 1947-ci ildə Qaydıbasarda, Yedi kəndində. Neçənci ildə oranı tərk edib sizin ailə? 1952-də. 5 yaşım olub mənim. Yəni ki, çox hatırlamışsınız da? Yox, hatırlayıram. Məsələ ondadır ki, demək, əksəriyyət fikirləşir ki, həmin hadisələri xatırlayamaram mən. Amma mən xatırlayıram, bu saatda xatırlayıram. Əgər o xatırlamalar olmasaydı, mən bu romanları yaza bilməzdim. Düşəndən sonra da ailədə həmişə bu haqda söhbət olub da. Demək, bütün həyatın boyu bizim ailəmizdə ora haqqında söhbət olub da. Ən çox nədən danışırdılar? Dağ həyatından. Tərəkəmə həyatı yaşamışıq da. Demək, yay aylarında, demək, yaylaqlara gedirdik, qış aylarında gəlirdik Vedinin özünə. Ən çox onu xatırlayırdılar, o yolları, o dağları. Onları xatırlamaq onların elə bil həyatı idi. O həyatı mən də yaşayırdım da onlarla. Əvzudur, mən uşaq idim, amma qoşulurdum da o həyata. Nəylə köçürdülər sizi? Qatarla, nəylə köçürdəcəklər. Bəlkə bir yük qatarına yığdılar. O yük qatarında bir həftəyə yaxın yol gəldik. Bizi qatara yığanda bizə deməmişdilər ki, belə bir hara aparırlar. Bizimkilər elə bilirmiş ki, bunlar harasa, nə bilim, başqa yerə, Qazaxıstana aparırlar da demək. Amma axırı məlum olub ki, elə yolda məlum olub ki, yox. Onları gətirirlər Beyləqana, Şahsevən kəndi. O Şahsevən kəndi də o vaxt demək, ayrı cür idi da, demək, dəmir yolunun yanı idi, köllük, su yox. İndi sənətlər, artıq materialları başqa, evdə olan danışıqlardan nə eşitdiniz, nə deyib göndərdilər sizi, köçürdülər? Yox, onlar deyirdi ki, öz xahişimizlə bizi oradan köçürdüblər. Bizə ərzə yazdırıblar ki, biz oradan özümüz ölçmək istəyirik. Bizə yalandan elə belə bir ərizə yazdırıblar bizimkilərə. Və oradan bizi köçürəndə yadımdadır. Dəvəli stansiyasında ansambl çalırdı. Erməni zurnaçıları. Onlar çalırdı, hamı da ortalıqda belə bir oyun aşırdı. Bax, o yadımdadır mən. Hə, də sevinirik. Evinirik ki, harasa bizi köçürürlər. O vaxt mən uşaq idim da, ağlım kəsmirdim, mən fikirləşirdim, əşim, mən demək, qatara minəcəm. Qatara minmişdim, mən sevinirdim. Bizi qatar aparır, ona mən çox sevinirdim ki, axı mən harada görmüşdüm demək, qatar. Və mən bütün uşaqlar elə idi də, onlar nə qanırdılar ki, onlar belə bir hara aparırlar. Amma o şey, yaşlı kişilər yaşdılar. Analarımız, atalarımız mənim yadımdadır ki, ağlaşırdılar əslində. Oradan ayrılanda o mənim yadımdadır. Anamın ağlaması. Orada qatar tərpənəndə. Qatar tərpənən ananda o yadımdadır anamın ağlaması. Və qadınların. Demək, qutardı hər şey oralar qutardı. Yəni, elə bir kədərli şeylər də var. Elə kədərli şeylər yazdırdı yəqin bu kitablar mənə. Elə bir an olur ki, adama bir kitab yazdırır. Bu üç roman yerləşib bu kitabda, Qara Güzgü, Köçürülmə və Qısa Qapanma. Bəli. Bu üç roman, üçü də həmin dövrə ehtiva edir. Yox. Deportasiya ilə bağlıdır üçü də. Deportasiya ilə bağlıdır, amma bu demək Qara Güzgü romanında. Qızım Vedini 19-cu ildə bütün kəndi köçürüblər İrana. O vaxt kəndin ayrı yolu yox imiş. O vaxt İngilislər, Ruslar, nə bilim ondan sonra yəqin Erməni Respublikası. Münasibət alınmayıbdı, demək bizim bütün kəndi ora köçürüblər. Belə bir Xoya, ondan sonra Urmiya. Bu 1990-cı ildən söhbət gedir. Amma bəzi ailələr qalıb da, məsələn sizin ailələr, onlar da 52-ci ildə köçürüblər. Yox, qəcə ora köçmüşük 19-cu ildə. Orada qalmışıq cəmi 2 il. 2 ilin tamamında Sovet hökuməti yenidən gəlib. Gələndə oradan bizi
qaytarıblar. Sovet hökuməti demək gəlməsəydi, biz elə orada qalacaqdıq, yəqin belə bir həmişəlik. Bizim ailələrdən orada qalanlar olub. Demək, xalam orada qalıb. Onu orada veriblər ərə, onu oradan gətirmək də olmayıb da. Xoy şəhərində? Təbii, Urmiyada. Urmiyada? Ə, 90-cı ildə xalamı tapdıq. Xalamı özü yox idi, amma belə bir ailəsi dadı var idi. Ə, o xalamı tapdıq, öyrəndik, nə tərif falan yaşayıblar. Xalam da artıq ölmüşdü çoxdan. Amma onun uşaqları, nəvələri dadı var idi. Həmək, onlarla da münasibət istatına bir şey yarattıq, elədik. Onlar da Azərbaycana gəldi, getdi. Elə də yanı münasibət yarandı. Qara Gözgü romanı 19-cu ilin hadisələridir. 19-cu ildə ora bizim demək köçürülməyimiz. O bütün kənd. 2 ildən sonra təzədən yenə bütün kəndi qaytardılar o kəndi. Qaytardılar. Sovet hökuməti gəldi. Dedilər ki, da Sovet hökumətidir. Bəs niyə 30 ildən sonra təzədən yenə sizin kəndi deportasiya elədilər? O ayrı məsələdir. Onda uşaq idiniz, bilmirdiniz. Hə, də. Nə köçürdünüz? Hətta deyiz ki, sevinirdiniz. Hə. O erməni zurnaçılar orada ifadədiyizə, siz qatara minəcəksiniz deyə sevinirdiniz. Böyüdüyüzə nə düşündünüz? Sizə nəyi düşünüb köçürdünüz? Yəqin ki, burada ermənilərin barmağı var. Ermənilərin də barmağı var, amma əsas Sovet hökumətinin özünün ideologiyası idi. O Sovet hökumətinin özünün xəttidir. Ermənilərin də yəqin orada belə bir əli var. Ermənilər də istəyirdi ki, onlar tam belə bir erməni respublikası olsun, orada yaşamasın azərbaycanlılar. Yəqin ermənilər də elə istəyirdilər. Ona görə də onların istəyini yerinə yetirdilər. Kimə mane olurdu? Kimə mane olurduq? Hə. Yəni Azərbaycanlılar orada kimə mane olurdu? Azərbaycanlılar orada demək Türkiyə ilə biz belə bir həm sərhəddə yaşayırdıq. Onu ruslar istəmirdi ki, sərhəddində demək Türk yaşasın. Bu tərəfində də, belə bir o tərəfində də. Aydın məsələdir ki, ona görə. Qırımdan o tatarları nədən ötürü köçürtdülər? Həmin məsələnin davamıdır da. Axırıncı dəfə verdikdə nə vaxt olmuşsunuz? Axırıncı dəfə VD-də olmuşam 80-cı ildə. Təxminən neçə il sonra? Elə bir 5 yaşında çıxdınız, bir də 30 ildən sonra qayıtdınız. Hə, onda belə bir, onda mən ora belə bir öz maşınımla getdim. Demək, uçaqlarımdan ikisi var idi. Birinin 5-6 yaşında idi, biri də 3 yaşında. Getdiniz, nə gördünüz Məhməd Məhməd? Getdim, evimizi tapım, elə evimizin yerinə yurduna baxım. Haxım görüm, o yadımda olan... Siz uşaqlarınızı açıqan, elə olan olmadı, yadınızda nəsə qalmışdı? Qalmışdı da, evimiz, nə bilim, evimizin həyatındakı elə bir ağaçlar, o xüsusən o ağaçlar yadımda qalmışdı, o demək, çay yadımda qalmışdı. Nə çayı? Yedi çayı. Yedi çayına yaxın idi evimiz. Kimsə qalırdı orada, siz gedəndə? Hə, orada uzaq qohumlardan zatdan var idi, amma onları mən ora gedəndə heç, demək, onlarla maraqlanmadım. Evdə kim qalırdı? Evdə erməni qalırdı da. Əcəb oradan qanda evi vermişdilər erməni ailəsinə. O sizi gördü, qarşıladı, siz dediniz ki, ona mən əvvəl bu evdə yaşamışam. Yox, demək, o erməni özü ölmüşdü, onun uşaqları var idi. O uşaqlarına xatırlattım bunların hamısını ki, bu evdə yaşamışıq. Baxdım, gördüm, onlar xatırlamadılar. Dedim, bizim ev deyil, nə bilim, filan feşmekan. Xatırlamadılar, öz evimizdə, həyatımızda olduğum, nə bilim, ağaçlar var idi, o belə bir yadımda qalan. Hə, həyata bıraxdılar, o vaxt dəyidi, yəni, yenə münasibət. Bıraxdılar həyata, hətta demək, çay da gətirdilər, filan feşmekan, dedilər, qalın. Təbii ki, orada biz qalmadıq. Təxminən 2 saat orada qaldıq. İndi də mən istəyirəm yenə o həyata gedim. Yenə də mənim üçün maraqlıdır ki, əvrəsən o həyat nətərdir indi. Bax, siz indi Şahsevən kəndində böyümüşsünüz. Hə, Şahsevən, Beyliqan. Oran da yəqin ki, bir doğmalıq varsa. Təbii, bəs nə, ora. Amma çox maraqlıdır ki, 5 yaşında
Oradan verilen gidergin düşen adam 30 yıldan sonra qayıdır ora. İndi 80-ci illərdən də 1-30 il keçib. Bəlkə də bu yaxınlarda sizin oraya getmək şansınız olacaq yani. Ha, onu fikirləşirəm də. Elə mənim arzuladığım odur ki, yenə gedim ora mən öz həyatımızda belə bir hərrənim ora. Çünki təxminən 30 il keçdi, məsələn Şuşanın işğalından, həmçinin digər rayonlarımızın, amma Ali Baş Komandanın sayəsində, ordumuzun, xalqımızın sayəsində 30 ildən sonra o yuxu kimi görünən... Ha da yuxu olmuşdu da. Bəlkə elə o VD-yə getmək də çox asan bir şey olacaq bir neçə ilə. Ha elə fikirləşirəm, mən də elə fikirləşirəm və arzuluyuram ki elə olsun. Mən qayıdıb öz evimizdə, həyatımızdə gəzə bilim yenə. Hətta fikirləşirəm ki, mən elə bir evlatlarımı da özümlə aparım. Demək o doğmalıq hələ də qalıb. Bəsinə, o məndə qalıb. Bizim evimiz ora, bizim əslimiz elə bir ora. İnanmıram ki, indən belə bizim aramızda o demək belə bir iri toqquşmalar olsa. Ümumiyyətlə o mümkün deyil də. Əgər elə bir şey olsa, bizim ordu bütün Ermənistanı yəqin 2 saatda yox eləyir. Məhəmməd əmim, Köçürmə romanında motiv olaraq bildi ki, o da Qərbi Azərbaycandan deportasiya ilə bağlı bir romandır. Bax, Qara Güzgüdə siz dediniz, mən özümə də maraqlı gəldi. Mən gedib tarixi varəqləyəcəm. Ki sizin kənd, Vedi kəndi 2 ildir köçürülmüş. Ürməyəyə, Xoya və digər yerlərə. Və yenidən Sovet hökuməti 2 ildən sonra qaytarıbdır öz torpaqlarına kəndi. Bu köçürülmə motiv bəllidir. Bəs orada süjet nədəndir? Nədən bəhs edir? Süjet oradan demək köçürülmə hadisəsi deyil. Qatarla bir həftə demək qatarda belə bir yoldur. Qatarda köçürülən insanın demək belə bir psixologiyasıdır, onun münasibətidir. Və orada demək, gəldiyimiz o yerdə, Haram çölündə, bizim qarşımıza çıxan o demək çətinliklərdir. Orada da təbii ki, çətinliklər belə bir həddindən çoxdur. Hətta əhalisi köçürülüb ora, su yox, içməli su yox, elə bir hava yox. Əhalinin əksəriyyəti xəstələndi, öldü. O suyu, o havanı demək, qəbul eləmədi, öldü. Hə, elə onları yazmışam. Amma onları mən ayrı cür yazmışam da. Aydın məsələdir ki, o şeir kimi yazmamışam da. Bədii yazı kimi yazmışam. Qısa qapanma nədən bəhs edir? 90-cı illərdə olan köç məsələləri, Qakıda olan toqquşmalar, başqa-başqa demək bu millətdən olan insanların bir-birinə münasibəti. Bakı beynəlmiyyə şəhər oldu da əvvəldən. Mən də elə onu yazmışam ki, axı o insanlar bir-birinə yaxın olublar, onların belə bir yaxşı xatirələri var. Onlar demək, bütün həyatını yaşayıblar, indi olublar, düşmən. Onu da demək, kim eləyib? Aydın məsələdir də. Sovet hökumətinin oyunlarıdır. Elə həmin oyunlar yenə də gedir. Axırıncı Aşırın filmində məşhur obrazlar var. Abbas Qulağa, Qəmbur, Kərbəla İsmail. Deyilənə görə onlar Vedidə yaşayıblar. Yəni, bu obrazlar gençək həyatdan götürülür. Bəli, onlar hamısı verir, yaşayıb. Həm də onların haqqında çox xatirələrim var. Demək, xatirələrim ki, mənə atam, anam onların haqqında həmişə yaxşı şeylər danışıb. Görürlər, hələ? Atamın yadındaydı onlar hamısı. O, demək, Qəmlu da yadındaydı. Qəhrəman kimi qəbul edirdi xalqa? Əlbəttə, əlbəttə. Onların orada yəqin yaşadıqları evlər deyəm qalmışdı hələ də? Qalmışdı. Nəsilindən kimlərsə tanıyırsınız o adamları? Əlbəttə tanıyıram. Bakıda yaşayırlar hazırda? Bakıda da yaşayırlar, ayrı yerlərdə də yaşayanlar var. Elə yaxınlığım yoxdur, amma elə belə Şadlinskilərlə qohumluğumuz da var. Şadlinskilərlə? Hə, Abbas Qulu bəy. Abbas Qulu. Bəy Şadlinski. O vaxt yedi cəmatını o klas eləyib. O sərkərdə... Amma Sovet hökumətinin tərəfində idi də o. O, Sovet hökumətinin tərəfində idi, bəli. Amma ondan qabaq o ermənilərə demək
qan oturmuşdu. Yəni o da nüfuzlu şəxs idi. Hə, də nüfuzlu şəxs idi. Elə onun nüfuzundan istifadə edib Sovet hökuməti istəyirdi ki, kolxoz birliyini qursun və olsun. Adamları ora cəlb eləsin. Əziz Ələkbərli onun haqqında yaxşı kitab yazıb. Belə bir romandır. Bilmirəm, o romanı yəqin siz də görməmişsiniz. Abbas Kulu Beş Kadlınızki romanı. O romanı mən oxumuşam, hələ o vaxt belə bir əziz yazanda. Hə, o romandan da bəzi yerlərindən mən istifadə eləmişəm. Belə bir, demək, belə bir öz romanlarımı yazanda. Sizin kənddən başqa hansı tanınmışlar var? Mən Fərman Kərimzadəni bilirəm ki, səhv. Hə, o mənim müəllimim olubdur. Belə bir orta məktəbdə mənim müəllimim idi, yaxşı müəllim idi. Hə, o yaxşı rəsm xətt müəllimi idi, o rəssam idi həm də. Orta məktəb deyəndə onların da ailəsi ilə Vedidən Şahsevənə köçmüşdü. Hə, də onlar da ora köçmüşdü, belə bir ilk. Məhəmməd ağam, bütün kənd köçürülmüşdü, yoxsa kimsə qaldı, kimsə o kəndə köçdü? Köçürüldü, belə bir bütün hamı köçürüldü. Amma ondan sonra bəziləri qayıtdı ora. Mane olmurdular ki, qaydanlara? Demək, 5-6 ailə qayıtdı. Orada ermənilər əlbəttə qəbul eləmirdilər, amma yenə də onlar orada demək qalan oldu. Demək, orada qalanlar oldu, amma onları da 89-cu ildə onların belə bir hamısı qovdular da. Axırıncı deportasiya. Axırıncı deportasiyada. Yəni Fərman Kərimzadədən başqa kim var tanınmışlardan, Vedidən? Tamam, şu yazışı kimi də? Televiziyalı var. Yox, tək yazısı olmasın yəni. Çoxdur, valla. İndi çoxdur, nə bilmim, valla. İndi mən, indi bu saat olur tarifət, onları mən xatırlasam, elə bir yüzlərləndir bəlkə də. Bizim oradakı yerlərimizin əksəriyyətində onsuz da yaşamır ermənilər. Axırı ermənilər özü deyəcək ki, təlin yaşayırsınız, yaşayın. Çünki onlar təngə nəfəs aldırdılar və əlavə nələrsə hansısa münaqişə qaldırmağa, nə bilim, digər müharibə yönlü bəyanıqlar verməyə. Yox, yox, onlar gərək ürək eləməsinlər. Tamaşadır onlar. Onlar onu əyil deyirlər, amma o vabşi, yalancı tamaşadır. Məhəmməd Məhəmməd, Vedi adı haradan gəlir? Abı, vadi sözündən də deyirlər. Vadi. O demək, çayın vadisi. Qeydi çayının vadisi. Türklər dəstək olub sizə, nə vaxtsa oldu? Hə, onu mən romanımda yazmışam. Hansı hissəsini, hansı romanı? Demək, Qara Gözgü romanımda mən onu xüsusi yazmışam, olurlarım bizə demək, köməyə gəlməyini. Necə olub o türklərin dəstək olması, necə olub? Söhbət 1919-cu ildən gəlir. Hə, əgər onlar demək, gəlməsəydilər demək, köməyə, ermənilər bütün vədini qıracaqdılar. Onlar gəldi, onlar bizi elə bilir erməninin belə bir ağzından aldı. Qanq, elə olub bu məsələ. Nə deyib qıracaqdılar, nə düşündülər, nə eləmişdiniz ki? Belə bir heç nə, onlar deyirdi ki, ora bizim yerimizdir, buradan getməlisiniz. Və ingilis tövbələri də onların tərəfində. Ona görə erməniləri onlar yaxşı demək, silahlandırmışdılar. Nə bilim, demək, toplar vermişdilər, filan peşmekanlar vermişdilər, onlar topları yerləşdirmişdilər. İlkin günə onlar demək bütün vədini, demək bütün yerlə yeksan eləyəcəkdilər. Bu, onların həmin anda İrana köçən ərəfə idi. Hə, atam onu xatırlayırdı, onların demək gəlməsini. Türklərin oradan bizə demək köməyə gəlməyini mən orada demək xüsusi yazmışam. Açma oldu ermənilərin? Təbii ki, babam, onsuz mümkün idi. Vedidən nə var sizdə? Sənət şəklində, fakt şəklində, nəsə qalır? Məndə. Evdə, sizdə? Evdə qalan, demək, su daşı var idi. Su daşı? Hə, onu oradan gətirmişdik. O daş qalır hələ də. Harada qalır? Elə evdə. Beyləqanda. Beyləqandakı evimizdə. Hə, ondan üstündən belə neçə il ötüb, demək, ondan inti də istifadə olur. Biz müsahibə əsasında sizlə danışanda siz dediniz ki, mən istəyirəm ki, bir daha Vediyə gedeyim. Mən sizə o arzunu həyata keçməsini arzuluyuram. Amin. Keçməsini arzuluyuram. Dünən yuxu kimi görünən ərazilər işğaldan azad olunur və biz ora artıq rahat gedib gələ bilirik.
inşallah o günlerde olsun ki biz Qərbi Azərbaycana, Qərbi Azərbaycanlar özleri öz ata-baba yurtlarına rahat gedib gələ bilsinlər, məskunlaşa bilsinlər, yeniden orada yaşaya bilsinlər. Amin. Amin.